Hamını salamlayıram, mən Gülya Mehra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün alışveriş videosu ilə qarşınızdayam. Aldığım əşyalar ətirli yuyucu vasitələrdir. İstədim ki, keyfiyyətlərini və ətirlərini sizlərlə paylaşım. Deməli, yoldaşım üçün Timati şampununu seçdim. Təravətləndirici və sərinləndirici bir şampundur. Üstündəki şəkil buz şəklidir. Ailəlicə biz bu tip şampunlara üstünlük veririk. Bu da yoldaşım üçündür. Üzr istəyirəm, qol altı üçün sərinləndirici geldir. Köynəkdə heç bir iz saxlamır. Üstündəki yenə də buz şəklidir. Sizlərə də məsləhət görərdim bu tip Rexonalardan istifadə etməyə. Və bu gördüyünüz şampun isə əlbəttə ki, mənim üçündür. Qırmızı başın ağacı bitkisindən və bir çox çiçəklərdən hazırlanıb, nazik və cansız saçlar üçündür. Əslində, mən buna şampun deməzdim, mən buna dərman deyərdim. Üstünə də yazılıb ki, nənəmin resepti. Mən həmişə bitkilərdən hazırlanan şampunlara üstünlük verirəm. Xanımlar, sizə də tövsiyə edirəm. Hər zaman üstündə resept yazılan şampunlara üstünlük verin. Çünki onlar həm şampun kimi, həm də ki, dərman kimi hazırlanır. İndi isə ətirli yuyucu vasitələrdən sizə danışmaq istəyirəm. Lenor ətirli yuyucu vasitə yenə də dəniz, hava ətrindən ibarətdir. Paltar yuyan maşın üçün istifadə edirəm və çox bəyənirəm. Paltarı durulayarkən tətbiq edilir, paltarınızdan xoş ətir hiss olunur, heç duxu vurmağınıza ehtiyac qalmır. Əminəm ki, bir çox xanımlar istifadə etməkdədir. Artıq qabaqdan isti aylar gəldiyi üçün belə dəniz, hava, okean kimi ətirli vasitələrdən istifadə etməyinizi tövsiyə edərdim. Çünki şirin ətirli hər nə olursa olsun istifadədə adamın ürəyini bulandırır, elə biri mənim özümün. Vernel adlı vasitədən də istifadə edirəm, amma ən çox Lenora üstünlük verirəm. Bu isə evdə polu yuyarkən istifadə edilən vasitədir. Mən hər zaman evdə polu yuyarkən Properdən istifadə edirəm. Əminəm ki, bir çox xanımlar evində bu kimi ətirli yuyucu vasitələrdən istifadə edirlər və hamı zövqə görə ayrı-ayrı ətirlərə üstünlük verir. Məsələn, mən nə alıramsa alım, okean, hava, dəniz kimi fərəhlandırıcı ətirlərə üstünlük verirəm. Gül və meyvəli ətirlər şirin olduğu üçün çox da sevmirəm. Siz də evdə polu yuyarkən hansı ətirli vasitələrdən istifadə edirsiniz, mənə aşağıda yazın, bəlkə mənim üçün də dəyişiklik olar. Belə əziz izləyicilər, mənim alış-veriş videomda bu gördüklərinizdən ibarətdir. Baxıb izlədiyiniz üçün hamınıza təşəkkür edirəm. Yaxşı və ya pis fikirlərinizi bu videom üçün yazmağı unutmayın. Hər hansı bir istək videonuz varsa yaza bilərsiniz. Çalışdığım qədər nəzərə alacağam. Əgər bu videomu bəyəndinizsə, əlbəttə ki, kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Yeni videolarımda görüşənədək.